Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Türkiyənin tanınmış müğənnisi, Kürt əsilli Mahsun Qırmızıgül əzəli Türk şəhəri olan Urmiya haqqında Kürt vilayəti iddiası ilə mahnı oxuyub. Sfera, Azkult, Aza istinadən xəbər verir ki, Mahsun Qırmızıgül Urmiya və Əziz Gəlinim 2024 adlı video çarxını Kürt dilində yayımlayıb. O öz mahnısında Urmiya mənim ölkəmdir, Urmiya velat men ifadəsini də işlədib. Qeyd edək ki, mahnı güneydə kəskin etiraz doğurub.